Xalq artisti Mehriban Zəki ilk dəfə əməkdar mədəniyyət işçisi Oqtay Əliyevin ölümü ilə nəticələnən avtomobil qəzasından danışıb. Ötən günlər verilişində qonaq olan aktrisa qəza anını belə xatırlayıb. Bu il boyu bu barədə danışmadım və mənə edilən zənglərdən imtina etdim. Heç bir televiziyada çıxıb bu barədə danışmadım. Yəqin ki, mən də çox böyük şok keçirdim. Hər gün bunu özümdə analiz edirdim. Əvvəla mən də böyük xəsarət almışdım. Fikirlərim bir qədər dağılmışdı. O günü yadıma salanda o ki maşını yoldan kənara çıxdı, başımı qaldırıb, Oqtay, Oqtay deyə onu çağırmağa başladım və anladım ki, Oqtay yoxdur. Dönüb ona baxmağa belə məqam yox idi. Sanki Oqtay, susmağı ilə yenə mənə heç bir problem yoxdur, dedi. İlk zərbədə huşumu itirdim. Özümə gələndə ilk Dilarənin səsini eşitdim. Mehribanın üzü qandı, Oqtay, Oqtay. Nə baş verdiyini dumanlı şəkildə xatırlayıram. Sonra sosial şəbəkələrdə o şəkillərə baxanda, sağ olsun o insanlar, bunlar naxoş olan şeylərdir. İnsanın qəzasını, faciəsini o şəkildə paylaşmazlar. Şəkillərə baxanda gördüyüm halım heç yadımda deyil. Xatırladığım gözümü qaldırıb Oqtayı gördüm. Yerdə uzanmışdı, sonra yenə huşumu itirdim. Hər dəfə gözümü açdıqca soruşurdum ki, Dilarə, Oqtay necədir? Cavab verirdilər ki, yaxşıdır hər şey. Ən pis vəziyyətdə olan sənsən. Mənə son ana qədər bunu demədilər. Oqtayın dünyasını dəyişdiyini səhər gün bildim. Oqtay buna rəğmən o susqunluğu ilə yenə də sanki problem yoxdur deyirdi. Onun çıxışı zamanı Oqtay Əliyevin həyat yoldaşı əməkdar artist Dilarə Əliyeva göz yaşlarına hakim ola bilməyib. Qeyd edək ki, Oqtay Əliyev ötən il martın 22-sində avtomobil qəzasında dünyasını dəyişib. Dilarə Əliyeva və xalq artisti Mehriban Zəki də həmin qəzada avtomobildə olub. Dilarə Əliyeva xəsarət almayıb, Mehriban Zəki isə müalicədən sonra evə buraxılıb.